Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, axşamınız xeyir dəyərli dostlar, gözəl insanlar. Sizə Çin təbabətindən ağ ciyərin möhkəmləndirilməsi haqqında bir ingredient deyəcəm. Özünüz də bəlkə ilk dəfədir eşidirsiniz bunu. Deməli, Çin təbabətində yaz, payız, qış aylarında uşaqlar, böyüklər, ümumiyyətlə insanlar ağciyər xəstəliyinə tutulmaması üçün və yaxud da asma bronxit xəstəliyi varsa və yaxud da öskürək, zökəm kimi problemlər varsa, bu problemi aradan qaldırmaq üçün, ağciyəri möhkəmləndirmək üçün çox gözəl bir üsuldan istifadə edirlər. Deməli, bu üsul nədir? Çox primitiv, çox asan, amma güclü bir üsul. Sən demə, onlar armudu dəmləyib içirlər. Bütün armud növlərindən istifadə edə bilərsiniz. Məsələn, əgər armud öz həyətinizin bəhrəsidirsə, onu elə yuyub qabıqlı-qabıqlı doğraya bilərsiniz. Bir çaşqanın içinə və yaxud da bir termosun içinə. Üzərinə də qaynar su töküb, ağzını örtüb 1-2 saatdan sonra və yaxud da axşamdan səhərə kimi saxlayıb, səhər gün boyu içə bilərsiniz. Yox, əgər armudu bazardan alırsınızsa, yaxşı olar ki, o indiki o bazardakı meyvələrə parafin filan vurulma məsələsinə görə, ona görə qabığını nazik soyub və onu dilimləyirsiniz bir termosun içinə və yaxud da bir çaşqanın içinə, harada dəmləyirsiniz onun içinə. Dilimləyirsiniz kubik şəklində doğruyursunuz, ondan sonra üzərinə qaynar su tökür və onun dəmlənməsini gözləyirsiniz. 20-30 dəqiqədən sonra artıq sizin armud çayınız hazırdır. Gün ərzində ağciyərinizi möhkəmləndirmək üçün siz armud çayından gün boyu içə bilərsiniz rahatlıqla. Bəli, Çin təbabəti, yəni mən bunu eşitdim, mən də tətbiq edəcəm, effektini yoxlayacam. Mən Çin təbabətinə çox inanıram, güvənirəm, bəzi reseplərin etmişəm, mənə çox faydalı olubdur. Ona görə də istədim ki, bunu sizlə bölüşüm. Bəli, bu arada biz inşallah 2023-cü ili bitirməyə sayılı günlər qalıbdır. İnşallah qarşıdan gələn yeni iliniz, 2024-cü il, əcdaha iliniz sizin üçün uğurlu olsun. İnşallah deyirlər ki, əcdaha ilində kim 8 ilə qədər, bu 24-cü ilə qədər, kim nə qədər 8 ildə pislik, kim nə qədər yaxşılıq edibsə əcdaha ilində o qarşısına çıxacaq. İnşallah ki, sizin də yaxşı əməlləriniz qarşınıza çıxsın. Və bu arada yeni ilin bayram süfrəsini mi deyim, yeni ilə keçidi mi deyim, kənd məhsullarını, sağlamlığını qoruyan insanlar kənd məhsullarını məhz mənim təqdim etdiyim, bax, bu Instagram səhifəsindən, Tovuz Şəmkir Səbəti Instagram səhifəsindən sifariş ediblər. Çox gözəl məhsullar, hamı çox şükür ki, bu məhsulların keyfiyyətindən razıdır. Siz də sağlamlığınızı qorumaq istəyirsinizsə, məhz istər dana ətindən tutmuş, məsələn, burada kəsilən danalar, məlumat verim ki, sizə Bakıda kəsilən danalar kimi deyil. 150-200 kiloluq, yeni modifikasiya olunmuş danalar deyil. Burada kəsilən danalar qədim yerli 80 kiloluq körpə danalar kəsilir. Mən buna nəzarət edirəm. Daha sonra qoyun əti kəsilmir, 12 kiloya qədər quzu əti kəsilir. Baxıram ki, müştərilər də təşəkkür edirlər ki, nə gözəl, bu ətdən qoyun qoxusu gəlmir. Ondan sonra bəzi insanlar bizdən inək əti istəyirlər, amma bu mümkün deyil. Bizdə nə özümüz inək əti yemirik, nə də bizim dostlarımız yemirlər. Ona görə də yalnız qoç əti, erkək quzu, erkək dana əti kəsilir. Yəni, bundan hamının xəbəri olsun. İnək əti yeyilməz bizim düşüncəmizdə. Daha sonra çolpalar sırf kənd çolpasıdır. Heç biri, məsələn, bəzən zəng gəlib soruşurlar ki, siz Allah doğrudan mı? Biz sizi çox istəyirik, biz sizə inanırıq. Amma siz Allah deyin görək, doğrudan mı bu kənd çolpasıdır? Bəli, mən əlbəttə ki, sizə heç bir zaman
pis nəsə reseplər, məsləhət görmədiyim kimi pis məhsullar da göstərmərəm. Çünki bu zəhmətlidir. Həm siz bir həftə gözləyirsiniz məhsullarınızı, həm də bu dağdan gəlir. Tovuzun və Şəmkirin dağ kəndlərindən, dağ havasında, dağ suyunda yetişmiş ləzzətli keçi əti, keçinin südündən hazırlanmış pendir, camış pendiri, qoyun pendiri, inək pendiri, hansı pendiri istəsəniz sizə göndərə bilirlər. Camış qatığına qədər alan, bütün camış qatığını alan insanlar heyran qalıblar ki, camış elə bil smetan qatığıdır. Smetan da elə bil o dərəcə. Əslində biz buna vərdiş etmişik, amma mən qınamıram insanları, Bakıda yaşayan insanlar bu cür məhsulları tapıb yemək olar üçün çətindir deyə elə bilirlər ki, qeyri-adi bir məhsuldur. Amma camış qatığı binə dövrdən, dədə-babadan həmişə smetan kimi qatı möhkəm olubdur. Məsələn, camış qaymağı yemək istəyən südü alıb ləzzətlə üzünü yığıb qaymağını yiyə bilər. Azərbaycanda bir nömrəli nehrə yağı məhz bu qənd məhsullarının içindədir. Mən bunu sizə ürəklə deyirəm. Çünki mən özüm də buradan istifadə edirəm. İstəsəniz inək qatığından nehrə yağının yağı var, nehrənin yağı var, istəsəniz camış qatığından nehrə yağı var. Deməli, baxıram ki, müştərilərimizin əksəriyyəti aparıb tez əridirlər, tortasının şəklini göndərirlər ki, nə qədər keyfiyyətli yağdır. Bəli, bugün hamı da bizə deyir ki, siz nehrə yağını ucuz verirsiniz. Bəzi bölgələrdə inək nehrə yağının kilosu 18 manatdır, amma bizdə 17 manatdır. İndi bilmirəm nə dərəcədə ucuz. Əslində biz keyfiyyətə üstünlük veririk. Keyfiyyətə və də keyfiyyətə kim üstünlük verirsə, onlar da bizə müraciət eləyə bilərlər, sağlamlığını qorumaq istəyən insanlar. Mənə güvənə bilərlər, bu kənd məhsullarına müraciət eləyə bilərlər. Bax, bu qədər dostlar, başqa nə istəsəniz, yumurtadan tutmuş, hündüşkadan, yəni bu dəqiqə qış ayına, yeni il bayramına görə bordağa qoyulmuş hündüşkalar var. İstəsəniz dişi hündüşka, istəsəniz erkək hündüşka, ondan sonra qaz əti, yəni sifariş verə bilərsiniz, ördək sifariş verə bilərsiniz. Bütün yerli məhsullar bu kənd məhsullarının içində var. Və məsələn, bizə deyirlər ki, lal ördək də məhsulların içində var. Başqa nə istəsəniz, alma sirkəsindən tutmuş, bəhməz, bal, nə ürəyinizdən keçirsə, hamısının yüksək keyfiyyətdə. Bəli, bugün mənim özümü narahat edən budur. Azərbaycanda yüksək keyfiyyətdə təbii qida tapılırmı, tapmaq asandırmı? Bəli, çətindir, amma var. Məhz yüksək keyfiyyət qida, yüksək keyfiyyətli qida axtaranlar bu bizə müraciət edə bilərlər. Mənim iş nömrəm qoyulubdur, mənim iş nömrəmə müraciət edə bilərsiniz, elə məhz mənə sifariş verə bilərsiniz, mənlə danışa bilərsiniz. Bax, bu qədər. Sağ olun, gözəl insanlar, salamat qalın. İnşallah ki, qarşıdakı illərimiz hər birimizə, qarşıdakı 2024-cü il hər birimizə düşərli olsun. Sağ olun.